düştü yaşağa. Bəli. Hamı istedi narahat olmuyor. Narahat olmuyor. Yusuf'un özledi ki, bir polk gelse kıracağım buradan. Kilsenin içini. Müşürovan dedi, elə bizim padişahımızda bu qəbir daşı. Dik belə daşlardı, məsəl üçün. Neyse, düştü yaşağa. Biz bunlar burada 8 nəfər olmana çok narahat olduq ki, ermeni gelip bunlar göre qüvvə yığar. Biz Əhməd ağaya dedik ki, qüvvə geçsin ora. Qüvvə geçsin, Əhməd ağa dedi, gedəcək, gedəcək, qalxacaq. Hemen ora tək uşaqlar qalxıb. Ala Yaqubun qayını sad da qalxırmış ora, qalxanda bunu vurublar. O Mamet bu atışmada gedib ora. Teybüydü, Ala Yaqubun qayını şəhid oldu, yoxsa yaralandı? Yox, yaralandı. Bu qalxan Mamet olub. Minimum burada bir 30 nəfər olmalıydı. Bəlkə düşmən bilib, erməni bilib ki, orada 8 nəfər, 7 nəfər var, hücum eləyib ora. Yox, ora bir xeyla qüvvə gəlib. O ermənilərdən. Ermənindən kalan bir 100 nəfərə kimi qüvvə gəlib. Neyse, 2 saat keçərdi biz. 2 saat keçərdi, 2 saat yarım olardı. Qəfildən bizə tırboğu yada, yuxarıda atışma gedir. Yuxarıda atışma gedir. Həmən günü, həmən günü. Neyse, bizə əmir verildi, biz qalxdıq yuxarı. Yuxarı bir dənə uşaq deməli oradan aşağı bizi qırardı da. Qalxdı yuxarıda bir 50 metr qalardı ki, çıxaq kilsənin yanındakı qəbirstanlığa. Bir 50 metr qalardı. Oradan qışqırdı ki, Əhməd ağa köməyə gəl, Əhməd ağa köməyə gəl. Uşaq anla qışqırdı ya, Etibar özünü öldürür, davay, davay. Qalxan. İçəridə Etibar ilə atışır, qışqırır ki, Əhməd ağa köməyə gəl. Əhməd ağa köməyə gəl, orada da kilsəni... Siz də səsdən tanıdınız. Topla, zaten vurmuş, deşiyi meşiyi vardı. Qışqırır Əhməd ağa köməyə, Əhməd ağa köməyə. Səs elə bil yuxarıdan aşağı rahat gəlir səsi. Oradan bir yoldaş qışqırdı, ay Etibar özünü öldürür davay. Ta indi məhlə məhlə qalxırıq dağı, ha. Məhlə məhlə qalxırıq. Uca qalxa qalxda, gülləni atdılar, mən bu barmağım buradan yaraladı, bax buradan, sızdı, qan axdı. Görümdə də Yaqub adında bir oğlan o şeyliyim. Maxsud da yanımda. Avtomatımı deşdi. Avtomatımı deşəndə Yaqub əlim bağladı, dedi Maxsud, sən avtomatını ver, mehribana, sən yen aşağı. Maxsud yumanlı yumanlı yendi. Maxsud da bərdədəndi. Maxsud yendi aşağı. Ta Maxsud inanmazdı biz oradan sağ çıxaqdana çilədilər aşağı. Mümkün vermədi. Erməni mümkün qoymadı. Qalxaq gedək ora. Amma kişi kimi bunlar? Allah bunların yerini cənnət eləsin. Bunlar kişi kimi vuruşdu. Dayanmadan, dayanmadan. Bunlar 2 saat yarım vuruşdu. Bax, mən bax, bizim 6 şəhidimiz. Demek onlar baktınız da onlara yakından yakın ki güllə yok biz hissedirdik de kilsədən ayna getməyində hissedirdik ayna gələn kilsəni vuran bizim başımızın üstündən biz dağın şeyində yaxı yani sizden onların arasında məsafə nə qədər idi yok bizlə onların yok kilsənin arxasına kimi bir 50 metr, 60 metr var. Yani. 50 metrə qədər getdiniz, amma kilsəyə çatmadınız. Kilsəyə imkan vermədi. Bəzilərdə sual verir ki, niyə kömək getmədi? Amma yo, siz deyirsiniz ki, kömək getdi. Kömək getdi. Biz amma bəlkə də 100 nəfər, bax bu dağın ətəyi daş astan yerə düşməzdi. Sizdən? Hə, bizdən. Döyüşçülər. Qalxdıq getdik. Mümkün olmadı. Nətər mümkün olmadı. Onda bir 50-60 metr qalardı qalmağımız. Bunlar da atdığını görürdü. Özə bizimkilər qəbirsanlıqdan da durub, qəbirsanlığın içindən də döyüşürdülər. Qəbirsanlığın içində. Uzanıb döyüşürlər. Bunların yerləri dəri idi, dərə. Kilsənin qabağı dəri idi, çökək. Ermənilərin də, hə? Hə. Bunlar o meşə tərəfdən kilsəni vururlardı. Də, bu tərəf kilsəni başını vururlardı. Sonra bu 2 saat yarımdan sonra da avtomatlar dayanmırdı, bir dəqiqə dayanmırdı. Səbb alınandan sonra ondan sonra başladılar ermənilər aşağı çiləməyə. Bir neçə nəfər də yaralandı orada. Sizlərdə? Hə, bəli. Ondan sonra da biz yumalı-yumalı yendik. Sabahcan da atdılar. Xoramıdı vurdular. Sabahcan xoramıdı vurdular. Sabahcan xoramıdı vururlardı. Yusif ilə bağlı bayaq danışdınız. Yusif əvvəldən döyüşürdü, yoxsa o da təzə gəlmişdi? Bu uşaqlar sizin, döyüşçülər sizin batalyondaydılar, yoxsa... Bizim ahamımız Alayağqo tabiydi. Bəli. Komandirimiz Alayağqo idi.
Ama bizim, benim komandirim, bu Xoramıdın öyle bir komandiri, biz Xoramıd Ermeni kendiydi. Bəli. O Xoramıda öyle bir seçik yollulardı ki, Ermeni bura bələdçi denə bu kilsə tərəfdən düşərgələr, kəşfiyyatçılar. Yani burada öyle bir genci nətər şey eləmək lazımdı, bu Əhməd Ağanı komandir koymuşdu bura. Ferman kişi vardı Bərdəli, bu da kalkmak istiyordu ora, Əhməd Ağa onu koymadı ki, axsaq kalsan sən o dağa kalka bilməyəsən. Yani həvəs vardı o vaxtı. Bu Yusif ki, bunların cəsəti kilsənin içində olmuyor. Bir kilsənin içində Yusif, axırıncı gül, bunların güllələri qutarıb. Bunlar... Hangi onların deyin, hansı şəraitdə onlar şəhid oldular? Düşmən gəlib vurub, silah qutarıb... Yox, bunların güllələri qutarıb. Bunlar elə bax canını görürdük deyil. Bunlar 2 saat yarım dayanmadan vurur. 2 saat yarıma bilsən nə qədər güllələr gedir. Avtomatik o, onlar oradan çilir bunlar buradan. Onlar oradan, bunlar buradan. Yaxşı qəşək vuruşurlar. Bunların döyüşlərinə qiymət düşür. Siz gedəndə onlara silah vermişdiniz mi? Yani... Yox, patronlarımızı verdik onlara. Ha, onlara, onlara patronlarımızı verdik. Gələn qüvvədə patron gətirəcəkdi. Bunlara patron gətirəcəkdi. Bunlar elə bir başqa dəstədə gələcəkdi bura. Bunlar axşam şər qarşında düşəcəkdilər aşağı. Başqa qüvvə elə bir gecə orada gecə savacan qalmaq mümkün deyildi. Səhər sutqanı qalmaq mümkün deyildi. Yəni nə baxımından? Hə, bunlar elə bir səhər bizdən aldılar postu. Bəli. Gecəni biz qaldıq orada. Səhər bunlar aldı postu. Siz neçə nəfərdiniz orada? Biz 21 nəfər. 21 nəfər kilsədə. Bəli, bəli. Təhvil verdiniz 7 nəfərə. 7 nəfər. Yoxsa 8 nəfərə? 8 nəfər. Təhvil verdik bunlara. 8 o biri kimdi onun? Onun biri mən onu tağı bilirdim. Bu fikrimdən çıxıb o etibarla ikisi kilsənin dalındaymış. Etibar atışma düşəndə özünü kilsəyə soxub. Bəli. Ama bu şey deyib. Qayadansız. Etibar ilə qəbirsanlıqda vurulub. Bu girib kilsəyə, kilsədən çıxıblar bunlar. Ha? Kilsənin içində hamısı bunlar vuruşa bilməzdi. Hamısı vuruşa bilməzdi bunlar kilsənin içində. Burada yaxşı padisyalar vardı. Sinə daşlar, qəbir daşları, qaya daşlar vardı. Burada döyüşmək imkanı yaxşı idi. Bunların patronları qutarıb. Axıra kimi bunlar vuruşub döyüşdülər. Sizcə düşmən onları öldürüb, yoxsa özləri özlərini, yəni ələ keçməməkdən ötürü? Yox, onu şey edə bilmərəm, amma Yusif'i mən onu bildim ki, Yusif öz-özünü öldürüb. Axırıncı gülləni buradan qoyub, başından çıxmışdı. Onu da qəhrəman var. O qəhrəman o vaxt söhbət elədi ki, Yusif'in meydin meçid aparanda mən gördüm Yusif'in burasından yürüb, burasından çıxıb. De baş paralanıb. Bu Allah verdiyə söhbət edeyim bunu, qəhrəman. Allah verdi bunu Vitalinə deyib ki, ben, o fason bu ölüb ölünü belirləmək olardı. Elə biliblər ki, bu erməni bunu şəhid edib. Şəhid edildən sonra bunu bu avra qoyublar, meyid atıblar. O Vitalində deyib ki, bunu o vaxtı qəhrəman söhbət edir, 92-ci il söhbət edir. Qəhrəman sağdır. Sağdır, hə, sağdır qəhrəman. Efirdən müraciət edirik, əziz qardaş, məlumatınız varsa, qəhrəman sağdır. Vitalinin Balasanyan o caninin Allah verdi Bağırov milli qəhrəmana dediyinə bağlı siz də gəlin danışın. Bu tarixdir. Bəli. O tarixi özünüzlə o dünyaya aparmayın. O tarixi Azərbaycanın xalqının qəlbinə yazın, şuurlarına, beyninə. Mən çox xahiş edirəm, dəvət edirəm. Qəhrəman soyadını bilmirsiniz. Elə qəhrəman Avdal deyilir. Avdal Gülaplıdan da Avdal deyilir. Avdal Gülaplıdan onu da tanıyarlar. Hamısı tanıyar. Rey Kərimoğlundan xahiş edərək. Qoçaq insandır. O vaxtı 92-ci ildə deyin, nə deyibdir? Çeçən... Vitali Balasanyan. Hə. Bu Allah verdi Bağırova deyib. Deyib, yaman pis günə salmışdılar o Yusif'i. Yusif'i meçidə də bu aparıb, Yusif'in də meydin bu gətirib. O vaxtı, qəhrəman dedi ki, o vaxtı apardım, 2 dənə körpəsi vardı, qız uşaqları idi. Hə. Dedi, pis avura salmışdı. Allah verdi də, Bağırov Vitalinə deyib ki, belə-belə, ben meydi belə eləyərlər. Deyib, orada bir saqqalı var, o diri tutulmalıydı, öz-özünü öldürdü. Kim idi saqqalı? O da Yusif. Yusif. Hə, o da Yusif. Niyə? Bunu diri tutmaq istəyir. Bunlardan da 27-si şəhid olub. 27-si şəhid olub. Valla fikrimdən çıxıb, neçədən də yaralıları olub o vaxt.
Yok, bizimkiler daha doğrusu Ermenileri öldürüblər. 27 tane şehit olub. Onlar da şehit olmur, onlar da leş olur. Leş olur. Onlar da leş olur. Bir neçəsi de yaralanıb. Bunu Vitalin Bağrova deyib. Allah verdi Bağrova deyib. Orada o bu kilsənin içində Yusuf olur. Yusuf buradan atırmış. Demek ki, aziz tamaşaçılar, değerli izleyiciler, yenilik burada nədir? Alatavada yaptı. Natih de götürdüyü bayrağı müəllim. O da özleri getirdiği bayrağıydı. Bəli. O dəstə getirdiği bayrağı. Bax, Natih onda, Natih demeli, mən onun Natih'in əlində göndü, dedim, bu bayrağ fikir verdi. Bax, adam belə domur qalıyor bu bayrağı, indi gör, dalgalanır. Onu kilisədən asmışlar da. Onu kilisədən asmışlar. Sonra da atışmada da o bayrağa bürünüb Natiq Qasımov çıxıb. Natiq Qasımovla bağlı o bir müəllimi görək o sağdırsa onu da dəvət eləyəcək efirə. Bir də müəllim, 22... icazə versəyim bir sözü. O vaxtı bizdə bu çatışmamazlıq vardı, pal-paltar çatışmamazlıq. Mənə sual verdilər ki, bu Natiq Qrajdansk formadasa da. Dedim, valla o vaxtı çatışmamazlıq olurdu pal-paltardan. Görürdüm ki, bax şəxsən mən oraya patika yox idi. Girzavoy sapoqla qalmışdım. Girzavoy, bir neçəmizin ayağında girzavoy sapoq idi. Neçə uşaqlar vardı, Qrajdansk şalvarı idi, bir vayenli sırıqlı geyinirdi. Vayenli sırıqlı geyinirdi. Çatışmırdı, Natiq də indi, baxma da, çatışmayıb, onun üçün o formada olub. Amma elə bil 50% Qrajdansk formada idi, şalvarısadı. 1000 nəfərin, 50 nəfər. Natiq də təzə gəlib çatsa. Bizim çatsa... Yo, Natiq bir dəfə qayıtmışdı, onun qardaşı deyir ki, o evdə dayana bilmədi, dedi ki, Can Polat şəhid olub, mən qala bilmərəm, gedirəm onun qisasını almağa. Elə bu kilsəyə qalxan Mamməddə, onun da təzə gəlmişdi oraya. Ha, o kilsəyə təzə gəlmişdi. Ha, kilsəyə qalmamışdan qabaq təzə gəlmişdi. Əziz tamaşaçılar, dəyərli izləyicilər, 5 gün dayanmadan, təslim olmadan döyüşən Natiq Qasımov. Yəni onu bizlər demirik, onu İtalyalı fotoğraf, İtalyalı jurnalist, Rusiyalı jurnalist və bir nəfər də tapmışıq, əziz dostlar. Rusiyada, Moskvada yaşayarkən həmin jurnalistlərdən biri ilə görüşüb və Natiq Qasımovun döyüşü haqqında danışıb. Yəni o adamı da efirə qoşacaq. Yəqin ki, mərhələ-mərhələ. İndi bizim məqsədimiz odur ki, bu ailələri, şəhid ailələrini tapaq. Bir daha xatırladıram, əziz dostlar, dəyərli izləyicilər, Yusif Ağayev. Yasamal rayonu, Alatava qəsəbəsi, Alatavada, demək, Alatava, ünvan elə yazdı. Bəli, bəli, Alatava. İki qız övladı olub, onun cənazəsini şəhid olandan sonra gətiriblər, ailəsinə təhvil veriblər. Deyir ki, iki az yaşlı qız uşağı olubdu. Bəli, bəli. Yəqin ki, indi onu biz səfərbərlik xidmətinə sorğu verib, onları tapacaq hamısını. Sadəcə, Səngər TV-nin tamaşaçıları bütün mövzular üzrə, maşallah, heç kimə ehtiyac görmürlər ki, kiməsə sorğu göndərək. Mən inanıram ki, elə yaxın günlərdə Yasamal rayonunda, Alatava küçəsində yaşayan, vaxtı ilə evləri orada olub, qəhrəmanımız Yusif və hətta Yusif Vitali Balasanyanın etiraf etdiyi, Allah verdi Bağurova ki, bir saqqallı vardı, onu biz diri ələ keçirmək istəyirdik və silahı qutarandan sonra özü özünə atıb ki, düşmən əlinə keçməsin. Baxın, dostlar, mən bu mövzunu niyə qabardıram? Deyirlər ki, Natiq Qasımov tək olub. Deyirlər, Natiq Qasımov Cuya kimsə o 6 nəfər, 7 nəfər olub qaçıb. Amma biz aydınlaşdırdıq ki, orada şəhid olublar. Bu kimdir bu mövzuları dövrəyə buraxan? Niyə bu insanların haqqına girilir? Xeyr, onlar kişi kimi vuruşub, paxt, paxt. 2 saat yarım döyüşüblər. 2 saat yarım. Onu orada olmayanlar deyər, müəllim. Olmayanlar, o gülləni görməyənlər deyər onu. Pax. Və Elman... Dediniz Elman Etibar. Yusif Elman Etibar. Biz həm bunları axtarmalıyıq. Malış dediyimiz adı Elman. Aha. Bir daha əziz dostlar. Təzə gəlmişdi. Danışın, siz danışın. Tamaşaçılar da narazılıq eləyir ki, deyir, abim, qoy danışsın. Deyir,
şirindir insanlara bu müharibə səhnələrindən danışmaq. Qardaşımız da danışır. Buyurun, siz danışın, mən yenə. Amma çox xahiş edirəm, bəyənin, paylaşın, ötürün bir-birinizə. Yox, onu görməyən adam, onu görməyən adam hərə bir söz danışır. Fakt o döyüş qaydalarını biz görmüşük də. Bunlar elə bir, o güllənin səsindən biz bildik ki, bunlar nə qədər, nə tərin, nə fazon vuruşdular, döyüşdülər. Amma imkan olmadı biz, bəlkə nə qədər idik, erməni elə bilgən ki, imkan vermədi biz qalxaq dağa, dağın başına qalxaq. İmkan vermədi onu. Ta səbbalanından sonra onlar aşağını vuranda biz yumanlı-yumanlı yendik. Baxdıq ki, uşaqlar hiss elədik, qırılıb. Tamaşaçılar da sonra da məlumat verildi ki, Alayağın dəstəsi qırılıb, hamısını qırıblar. Kilsədə qırıblar hamısını. Bu şəhidlərimiz olan vaxt, sırası məlumat. Biz aşağı düşdük, məlumat gəldi ki, belə-belə. Nə qədər qrajdanskilər gəlmişdi qrajağın yanına ki, hay düşüb ki, rayonlarda Alayağın dəstəsini kilsədə qırıblar. Biz də dedik ki, orada belə adamlar olub da, aynı adamlar olmayıb. İntası o Cəfər müəllim deyirsiniz. Bəli, bəli, Xocalıda. O Cəfər müəllim o mağarı gördü mü orada? O mağarı. Bilmirəm, 22 nəfər qadın, uşaq, qız ermənilər gətirib ki. Yox, o mağarı, o kilsəni qavanda idi, mağarı çökəkdə. Kilsəni qavanda çökəkdə mağarı idi. Yox, bunu deyirsən, subut eləmək lazım ki, orada mağarı var idi mi? İndi onu tapmalıyıq. Hə, mağar. Onu tapmalıyıq. Deyir ki, bəs sən çıxmasan, təslim olmasan, Natiq Qasımova deyib, 22 nəfəri güllələyəcəklər. Mikhailo filmində olduğu kimi, bu özü də Natiq Qasımovun ixtisası kinomexanik olubdur. Yəqin ki, kinomexanik olan şəhs uzaq sahillərdə filmlə baxmamış olmaz. Bəlkə də Mikhailo bunun kumiri olub. Yəni, bəlkə də nə vaxtsa beynində bir canlandırıb o obrazı həyatda yaşamaq, çıxıb təslim olub. Natiqin atası da gəlmişdi ora. Hə, Natiqin atası. Natiqin atası da gəlmişdi, ora gəldi. Sonra da bu Yaqub bəy biraz hirsləndi, nerviləndi. Allah verdi Bağırova ki, bizim o şəhidlərimiz qalıb orada bunları gətirmək lazımdır. Danış, bu oğraş. Vital ilə danış, yoxsa fikriniz nədir, nəysə Allah verdi müəllim, gəldi deməli, keçdi 19-cu post tərəfə, mən də qərargahın qabandıyam, təzə mən bu qayıtdı, mən 19-cu posta gəldi Allah verdi müəllim, gəldi oradan bağırıb, getdi əsgərən tərəfə, getdilər, sonra da buradan uşaqlar qalxıblar, bu Arif var, Arif qalxanda yarıda bizimkilər deyibsən qalma, Arif o vaxt söhbət edir, deyir, məni qoymadılar, qalxam ki, sən saqqalısın, Arifin də saqqalı düşürdü bura, sən saqqalına görə biz incidərlər. Ermənilər xoşlamır ki, elə saqqalı. Bəli də, yəni köhnə döyüşçülərdəndir. Əhməd ağanın özü qalıb aşağıda, deyir, aşağıda bir 30-40 nəfər elə bir şəhidlərimizi gözləyirlər. Maradona da maşından gəlib ora. Əziz dostlar, Maradona demiş ki, axtarırıq, Naxçıvan, burada sizlərə səsləri, o adamı da tanıdır. O da maşından gəlmiş dura. Oradan uşaqlar bir 8-9 nəfər belə. Əhməd ağa o vaxt söhbət edir ki, bir 8-9 nəfər qalxdılar yuxarı, kilsəni böyrünə kömlanmışdılar. Çünki bizim meyitlərimiz orada gecik çox az idi. Bunlar bastırajıya da özləri bastırajıya qoymayıq. Kömlük qoymuşdular ora. Oradan deyir, uşaqlar palatqanın arasında getdilər. Palatqanın arasında yarıya kim gəlmişdi oradan. Çünki mümkün deyirdi elə bir palatqaya şey eləyib, gətirmişdilər. Onları gətirir iki polis əməkdaşı. Yox, iki polis. Polis olar orada, iki nəfər işdördür olar. O iki nəfər işdördür orada. Mən istəyirsiniz zəyvurum canlıyamaq. Yox, orada o meyitləri iki nəfər gətirə bilmək. Kömək də olur. Eləyər, kömək eləyər, polis eləyər. Demir amma polis eləməz. Olar da olur. Polis olar, kömək eləyər. Və silahsız gediblər. Yox, ora silahsız. Ora silahsız. Silahla olmaz. Və ora silahla olmaz. Elə məsələ var ki, onda efirdə demək olmur. Hər adam kimə deyəsən ki, bunlar qalxıb yuxarı mənlə. Silahı təhvil verib gedir. Bunlar qalxandan sonra görürlər ermənilər oturub daşın üstündə orada. Bunlar bizim siqaretdən çəkiblər, bizimkilər bunların siqaretindən çəkiblər. Biraz söhbət ediblər, biraz söhbət edib, nayəmlikləri qırıb bunları, yəni öldürüb, biz posta gəlmişik.
Ermeniler. Ermeniler deyip biz postu gelmiş. Ekseriyet de deyir Azerbaycan dilini çizdi bilirdi. Seninle mənle yaxşı uşağla. Neyse bu meydi getirəndə yarıda bunları Nasırkaya olacak. Mümkün olub ki bu da buradan Nasırkada aparar. Nasırkada getirmişdiler maşına yığıb oradan da meçide. Yusuf'un meydini o vaxtı qəhrəman getdi. Qəhrəman. Bu Alatavada. Bəli. Müşrabanın meydin Əhməd ağa getirmişdi. Əhməd ağa. Əhməd ağa. Çünki biz də qoymurdular Xoramıddan çıxmağa elə bir yani ki, bəy tapışmış ki, boya-boya olmaq lazımdır orada. Gecə yatmayı, erməni yenər, kəşfiyyatçı yenər, qırar sizi. Çünki yatmaq yox idi bizdə bu haqq hesablara görə. Bu Natiq də tutulan vaxt idi o vaxtı, tutulan vaxtı. Onlardan ay insandır, deyir, direnərlər, qorxusundan deyər, kim deyər ki, mən qorxmuram. Onlar cənə də ehtiyatınızı əldən verməyim, baya boy olun. Biz, amma elə bilgən ki, bir xeylə qatırlardı şeyə. Xoramıda qabaq atmırlar, dəkdik snaperlə atırlar. Sonra... Demek ondan sonra kilsəni ermənilər götürdülər. Kilsəni ermənilər götürdü. O götürdülər, bu götürdülər. Hə, kilsəni ondan sonra erməni götürdü. 32 il bundan qabaq o son döyüş oldu, kilsə oldu onlarla. Bəli, bəli, kilsə oldu onlarla. Sonra bizimkilər götürmədi ki onu. Yox, xeyr. Sonuncu döyüş oldu. Kilsəni tutmaq, müəllim, kilsəni tutmaq. Bizim o vaxtı bizdən nə idi? Elə indi fikirləşirəm ki, düzdür, həvəsirdi ki, erməni öldürək, erməni ataq. Bizim pratikamız zəif olub. Ona görə... İndi hamını fikirləşdirən, düşündürən o sualdır ki, o əməliyyat düşünülmüş əməliyyat idi, yoxsa yox? Yox, sırf də biz 31 nəfər idi, dedim. Təzdən o təxirə düşəndən sonra, təxirə düşəndən sonra... Yox, orada da qüvvə az idi. Qüvvə az idi, orada 3-4 dənə erməni olardı. Təktik snaper atırlardı, da ayrı bir şey atmırlardı. Biz o... Sonra batalyon gətiriblər, Vitali deyir ki, bəs batalyonu çoxun bunlar qırdılar, ona görə işgəncə veriblər, Natiqə... Yox, 27 nəfər bunlardan leş olur, 27 nəfər. Çünki o vaxtı bunu, o qəhrəman, Allah verdi müəllim. Yaralılar çox olub. Yaralılar da olub, bir xeylaqda yaralı olub. Bunlar Yusifi çalışırmış diri tutsunlar, Yusifi. Yusifi. Bu adım bilmirək Yusuf, saqqalı. Yusuf orada saqqalı düşürdü bura. Saqqalı. Deməli, biz o postu tutandan sonra bizim orada güclü qüvvəmiz olmalıydı. Bizim, yəni, səhvimiz bu olub. Biz anlamazdıq ki, 7 nəfər, 8 nəfər, 20 nəfər də qoşun qabanı ala bilməzdi burada. 200 nəfər qalxa bilmədik o kilsəyə biz. Köməyə qalxa bilmədik, imkan vermədi, erməni imkan vermədi. Onun görə bunun hamısı, adam indi fikirləşir ki, nə qədər savadsızlıq iş olub da bu, savadsızlıq. Əməliyyat səhvi olub orada. Hə, əməliyyat şey. Yəni, o boyda əziyyət çək, o kilsəni al, 8 nəfərə niyə təhvil verirsən? 8 nəfər bir tağım, düzdür, canlı qüvvə vardır da kifayət qədər ora vermək, yəni... Yox, qüvvə gələcəkdir, qüvvə gəlib çıxmamışdır. Onlarla bizim aramızda biz onları təhvil 2 saat çəkdi, 2 saat çəkdi döyüş ondan sonra. Qüvvə qalxacaqdır ora. Və onlar dəfn olundu, aynı desən 15 yoxsa 13-ü dəfn olundu. Valla mən 13-ü bilirəm. Bizim meyitlər orada 3-4 gündən sonra yenildi. 3-4 gün çəkdi, artıq yox. 3-4 gün çəkdi. Bir dənə də erməni kadını verdik. Hə, elə onu deyirəm, o əsirləri dəyişəndə. Hə, əsirləri dəyişəndə o erməni kadını da verildi, getdi. Orada Xoramıddan tutulmuşdu, o döyütçüydü. Hə, də o VN-yə köməkdarıq edən kadını. Necə rəftar edirdiniz onunla? Rəftarlıq deyəndə ancaq qərargahda ancaq qazarmanı süpürmək, yumaq. Vəssalamda Yaqub bəy demişdi ki, yox. Bu şeylər bizim itkinimiz, sadımız vardı. Ola bilər, bunu da tələb eləyərlər, dəyişərik. O şəhidlərimizi götürəndə o qadını da verir. Bəli, bəli, o qadını. Sonra da rasiya maşını olubdu. Nəsə, rasiya maşını götürüblər. Bu, o 8 nəfər Rasiya maşını harada olub? Ermənilərin rasiya maşını götürüblər onlar.
Kilsədə? Yox, kilsədə olmuyor. Elə olmuyor. Yox, kilsədə. Orada Niva'da Janna olubdu. Janna'nı elə, Janna'nı elə, şu an çox həvəssiz qalxırdı ki, o Janna'nı tutmaq. O snaperçini. Janna'nı tutmaq, hə. Yox, orada ayrı. Janna'nın Nivası da deyəsən orada olub. Xeyr, xeyr, yox, eməlim. Bura qalxan olanlardan mənəm. Orada bunların bir samadelini minamiyotlar olub. Bir dənə köhnə qrantamiyotlar olub. Bir dənə bir mağaraları, çadırları olub. Yox, bəlkə də hansısa döyüşdə götürüblər o rasiya maşını. Yəni orada olmuyor. O, orada olmuyor. Kilsədə olmuyor. Olub. Bəli. Hə, başqa yerdə olub. Hə, yəni başqa yerdə olub. Başqa, yəni başqa. Hə, Naxçıvanikdə olar. Bəli, bəli. O tərəfdə olar. Kilsədə siz dediniz, kilsədə yox, kilsədə olmuyor. Bəs o Janna kimi deyil, hər kəs ondan danışır. Vallahi elə hər tərəfdə snaper atılanda deyirdilər ki, uşaqlar bir-birinə deyirdilər, Janna'dan ehtiyatlı ol, vurar səni. Onun adı elə bir gənci bu padişədə ermənə sinə-sinə duranların hamısının... İndi danışırıq və keçirik özünüzlə bağlı. Əziz dostlar, dəyərli tamaşaçılar,